104 il əvvəl Anadolu'nun hər bir cəbhəsində böyük zəfər qazanan Türk əskərləri Nuru Paşanın rəhbərliyi altında Azərbaycanlı qardaşlarının köməyinə gəldilər. 1918-ci ildə Qafqaz cəbhəsində böyük qələbə qazanıldı və Bakının azadlığı təmin edildi. Türkiyənin Azərbaycandakı səfirliyində Bakının erməni bolşevik işğalından azad edilməsinin 104-cü il dönümü münasibəti ilə keçirilən tədbirdə bu fikirlər səsləndirilib. Səfir Cahid Baxçı bu şanlı tarixin əhəmiyyətindən danışıb. Bakının azadlığı uğrunda canından keçən Türk şəhidlərinin xatirəsi ehtiramla yad edilib. Qeyd olunub ki, 104 il əvvəl olduğu kimi, bugün də Azərbaycan Türkiyənin dəstəyini, qardaşlığını görür. Tədbir çərçivəsində Bakının işğaldan azad edilməsi ilə bağlı sərgi də təşkil olunub. Ressamları, tablolar başlayıb.